Salam, 10.03.2024-cü il buraxılış imtahanı riyaziyyat suallarına baxırıq. Birinci sual. Mərkəzi O nöqtəsi 0, 3, 10 nöqtəsində olan B nöqtəsindən keçən 3, 8 çevrənin tənliyini göstərin. Demək, mərkəzimiz O nöqtəsidir və bu çevrə B nöqtəsindən keçir. Hər hansı bir B nöqtəsindən keçir. B nöqtəsində koordinatları 3, 8'dir. Çevrə tənliyini istəyir bizdən. Çevrənin tənliyi mərkəz koordinat başlanğıcında olmadıqda x minus a-nın kvadratı plus y minus b-nin kvadratı bərabərdir r kvadratı. Çevrənin mərkəzinin koordinatları verilib. 3, 10 nöqtəsi. Burada A və B çevrənin mərkəzinin koordinatlarıdır. A-nın yerinə x minus 3 yazıram kvadratı, B-nin yerinə 10 yazıram. Bir radiusumuz yoxdur. Bu radiusu da hesablamaq üçün mən iki nöqtə arasındakı məsafə düsturundan istifadə edəcəyim. İki nöqtə arasındakı məsafə düsturu x1 minus x2'nin kvadratı plus y1 minus y2'nin kvadratı. Düsturda yerine qoysam r bərabərdir. R bərabərdir. Kökdə x1 3, x2 3. 3 minus 3'ün kvadratı. Üstə gələk. Y2 8, y1 10. 8 minus 10'un kvadratı. Bərabərdir. Verir 0. Mənfi 2'nin kvadratı müsbət 4. Oradan da 2 çıxar 2. Deməli, radiusumuz 2'ye bərabərdir. Bu radiusun yerinə də 2'nin kvadratını qoysam, tənliyimiz bu şəkildə düşür. Doğru cavabımız Y variantı. İkinci sual. Y bərabərdir 3x minus 7. Y bərabərdir 5x minus 13. Düz xətlərin kesişmə nöqtəsinin koordinatları hasilini tapın. Biz bunları sistemə alsaq, bərabərliyin sağ tərəflərini bərabər götürək. 5x minus 13 bərabərdir 3x minus 7. Sola keçirsəm 2x bərabərdir 6'ya, x bərabərdir 3. X 3'dürsə, y hesablayaq. Y bərabərdir. Birinci tənlikdə x'in yerinə 3 yazışım. 3 vur 3 minus 7. Bu da 9 minus 7 bərabərdir 2. Kesişmə nöqtələrinin koordinatlarının hasilini tapın. X'imizi almışıq 3, y-imizi də almışıq 2. 3 vur 2 bərabərdir. X vurulsun y. Koordinatları hasilidir. 3 vur 2 bərabərdir 6. Doğru cevabımız Y variantı. Üçüncü sual. 5 üstü x kvadrat minus 2x bərabərdir 125. 5 üstü x kvadrat minus 2x bərabərdir 125'i 5'in kubu şeklinde gösterir. Əsaslar eynidir. Qüvvətləri bərabər götürürük. Bərabərliyi sola keçirsək, x kvadrat minus 2x minus 3 bərabərdir 0. Buranda mənfi 3 toplayanda mənfi 2 olan ədəd x minus 3, x plus 1 bərabərdir 0. X birimiz 3, x 2'miz də verir bizə müsbət 1. Tənliyin kiçik kökünü istəyir bizdən. Tənliyin kiçik kökü mənfi 1'dir. Tənliyin kiçik kökü A variantı. Mənfi 1. Dördüncü sual. Logaritma 3 əsasdan 5'də 9. Plus logaritma 3 əsasdan 5. Logaritmik əsaslar eynidir deyə mən bunlar ixtiyarım var ki 3 əsasdan 5'də 9'u 5'e vuram. 5 ilə 5 ixtisar getdi. Logaritma 3 əsasdan 9, o da bərabərdir logaritma 3 əsasdan 3'ün kvadratı. Bunda qüvvətində 1 var. 2'ni 1'e bölüb qarşıya keçirdirəm. 2 logaritma 3 əsasdan 3. Logaritma 3 əsasdan 3 1 verdiği üçün
2 vur 1 bərabərdir 2. Y variantı. 5-ci sual. Kürənin radiusu necə dəyişmək lazımdır ki, həcmi 8 dəfə artsın? Kürənin həcm düsturunu yazsaq, 3-də 4 pi r kubu. Radiusu biz 2 dəfə artırsaq, v bərabərdir 3-də 4 pi. Radiusun yerinə 2 radius qoysaq, bu da verir bizə 3-də 4 pi r kubu vurulsun 8 olur da. R kubu, bir də 2'nin də kubu 8. Əvvəlki həcm 8 dəfə artacaqdır. Deməli, radiusu 2 dəfə artırmaq lazımdır. Düzgün cavab D variantı. 6-cı sual. 3, 4, 5 çoxluğunun elementlərindən rəqəmləri təkrarlanmayan neçə müxtəlif 2 rəqəmli ədəd düzəltmək olar? Rəqəmlər təkrarlanmasın. 2 rəqəmli ədəd düzəldək. İndi burada 3 rəqəm var. 3 rəqəmdən birini yazırıq bura. Rəqəmlər, bax bura yazdıqlarım saydır. Say. 3 rəqəmdən birini yerləşdirə bilərəm birinci xanaya. Deməli, 3-ündən birini artıq yerləşdirmişəm də təkrarlanmayan deyir. Təkrarlanmayan. Qaldı, yerdə qaldı 2 dənə rəqəm. İkinci xaniyada mən bu 2 rəqəmdən birini seçə bilərəm. Bunların da hasilini tapsaq 3 dəfə 2-nin 6. 6 sayda 2 rəqəmlə də düzəltmək olar. A variantı. 7-ci sual. 2 perpendikular müstəvinin birindən 5 cm, digərindən isə 12 cm məsafədə yerləşən nöqtədən bu müstəvinin kəsişmə xəttinə qədər məsafəni tapın. 2 perpendikular müstəvi çəksək, perpendikular müstəvini bu şəkildə, bu perpendikulardır. Ya bu formada çəkə bilərik, yaxud da ki, bax belə. Deyir ki, 2 perpendikular müstəvinin birindən 5 cm məsafədə, buradan bura 5. Digərindən isə 12 cm məsafədə yerləşən nöqtədən həmin müstəvinin kəsişmə xəttinə qədər məsafəniz istəyir bizdən. Şəklin üzərində də qeyd etsək, buradan 5 cm məsafədədir. Buradan isə 12 cm məsafədədir. Bu nöqtədən kəsişmə xəttinə qədər məsafəni istəyir bizdən. Şəklə baxsaq, bura 5-dirsə, burada 5-dir. Burada biz düzbucaqlı üçbucaq görürük. Bu x-i tapsaq, x bərabərdir 12'nin kvadratı plus 5'in kvadratı da bərabərdir 13'ə. Düzgün cavab C variantı. 8-ci sual. X kvadratı a minus b minus y kvadratı a minus b çox adlisini vuruqlara ayırın. Hər ikisində a minus b olduğuna görə biri yığıram. Digər həlləri isə x kvadrat minus y kvadrat bir mötərizə yığıram. A minus b kvadratlar fərqi olduğu üçün x minus y, x plus y. Düzgün cevap Y variantı. Dokuzuncu sual. Sinus kvadrat x bərabərdir 1 tənliyini həll edin. Dərəcəni aşağı salma düsturundan istifadə edəcəm. 1 minus kosinus 2x bölünsün 2 bərabərdir 1'ə. 1 minus kosinus 2x bərabərdir çarpaz vursaq 2'yə. Kosinus 2x bərabərdir mənfi 1'ə, 2x bərabərdir kosinus mənfi 1'i alır 180 dərəcədə pi'də, bir də tam dövr edəndən sonra, yəni pi plus 2 pi k. Hər tərəfi də k da daxildir z. Hər tərəfi də 2'yə bölsək, verir bizə pi böl 2 plus pi k. K da daxildir z.
Düzgün cevap B variantı. Sıfırdan onda 3, sıfırdan %15. Çıxılsın 20'de 13, sıfırdan %26. İfadəsinin qiymətini hesablayın. Sürət və məxrəci 100'e vursam verəcək bizə 15, burada da 30. Sürət və məxrəci 100'e vursam məxrəc verəcək 26, sürət verəcək 65, bərabərdir. 30'u 15'e böləndə 2, çıxılsın 65 ilə 26, 13'e ixtisar gedir. Burada qalır 2, burada qalır 5. 5'i də 2'ye böləndə 2,5 verir. Bərabərdir. 2'dən də 2,5 çıxanda mənfi 0,5. İkinci sual. 3 plus x kiçik bərabərdir 7. Bərabərsizliyin natural həllərinin cəmini istəyir bizdən. X'i saxlasaq kiçik bərabərdir 4'dən kiçik qiymətlər. Natural həllər dediyinə görə 1, 2, 3, 4. Cəmini istəyir bizdən. Cəmləsək bunu verəcəkdir bizə 10. Düzgün cavab C var. 12-ci sual. 300 ədədinin 40%-ni tapın. Bərabərdir 120. D variantı. 13-cü sual. Tam səthinin sahəsi 150 kvadrat santimetr olan kubun bir üzünün diagonalını tapın. Tam səthi düstur budur. 6a kvadrat. 6a kvadrat bərabərdir 150. A kvadrat bərabərdir 25. A bərabərdir 5'e. Kubun bir üzünün diagonalını istəyir bizdən. Kubun bir üzü kvadrat olduğundan kvadratın da diagonalı tərəfin kök 2 mislinə bərabərdir. 5 kök 2. Düzgün cavab B variantı. 14-cü sual. A plus A'da 1 bərabərdir 3. A kvadratı plus A kvadratında bir ifadəsinin qiymətini tapın. Bunu törəmə düsturundan da yaza bilərik və yaxud da ki, sağlı sollu kvadrata yüksəldək. Verir bizə A kvadratı plus A kvadratında 1 plus birincinin ikinciyə vurma hasilinin 2 misli. Plus 2 vurulsun A vurulsun A'da 1 bərabərdir 9'a. Buradan da olur A kvadrat plus A kvadratında 1 A'lar getdi 2 plus 2 bərabərdir 9. 2'ni də sağa keçirsək bərabərdir 9 minus 2, o da verir bizə 7. Bu ifadənin qiyməti 15-ci sual. 3 kök 32 plus 4 kök 18 vurulsun kök 2 bərabərdir. Hasili tapsaq kök 2'ni vurma paylama qanunu kimi tətbiq edək. Verir bizə kök 64. Bunu da buna vursaq 4 kök 36 bərabərdir. 3 vurulsun 64'dən 8 çıxır. Üstə gələk 4 vurulsun 36'dan da 6 çıxır. 3 dəfə 8 24, 4 dəfə 6 24, cəm verir bizə 48. Doğru cavabımız 48. 16-cı sual. Həqiqi əmsallı x kvadrat minus 6x plus m bərabərdir 0. Kvadrat tənliyinin köklərindən biri x bərabərdir 3 minus 2i. M parametrin qiymətini tapın. Köklərindən biri 3 minus 2 idisə x2'miz bərabərdir 3 plus 2i. M də burada çevrilmiş kvadrat tənlikdə x kvadrat plus px plus q bərabərdir 0. Q'nun yerinə m durur burada. M də köklər hasilidir. Yəni Q necə köklər hasilidirsə, burada da m köklər hasilidir. M bərabərdir 3 minus 2, 3 plus 2i bərabərdir 3'ün kvadratı 9 çıxılsın 4i kvadrat bərabərdir. I kvadratı verir bizə mənfi 1, 9 plus 4 bərabərdir 13. 13. M parametrin qiyməti 13'e bərabərdir. 17-ci sual. Tangens alfa plus tangens beta bərabərdir 8 olarsa, tangens alfa plus beta bərabərdir mənfi 11'də 8 olarsa, tangens alfa
vurulsun tangens bettanı hesablayın. Tangens alfa plus bettanı açsaq, toplama düsturu kimi tangens alfa plus tangens beta 1 minus tangens alfa tangens beta. Qiymətlərimizi yerinə qoysaq, tangens alfa plus tangens beta yerinə 8 yazıram. 8, 1 çıxılsın. Tangens alfa tangens beta bərabərdir. Ümumilikdə tangens alfa plus beta yerinə -11-də 8 yazıram. Surətlər bərabərdirsə, məxrəcləri bərabər götürürəm. -11-ə bərabər götürəcəm. Deməli, 8-də çünki ixtisar getdi. 1 çıxılsın tangens alfa tangens beta bərabərdir -11-ə. Bunda sola keçirsək, tangens alfa tangens beta bərabər olur 12'ye. Düzgün cavabımız 12. Bucaq. Deyə bir x desək, x plus 32 plus 40 bərabərdir 130. X bərabərdir. 130'dan 72 çıxaq. %58. Bura 58 dərəcədirsə, qamma bucağı 58'in yarısına bərabərdir. O da bərabərdir 29'a. 18-ci sual, doğru cavab 29. 19-cu sual. Axın istiqamətində 30 plus x sürətlə 4 saat yolda olub. Axına qarşı 30 minus x 3 saat yolda olub. Deməli, qayıq getdi axın ilə. Axın ilə yolu getdi. Sonra geriyə qayıdıb. Geriyə qayıdıb, bax bu məsafə verir bizə 44. AB 44 kilometrdir. Deməli, ümumi getdiyi məsafədən axına qarşı getdiyi məsafənin fərqi 44'ə bərabərdir. Yəni, ümumi yol çıxılsın axına qarşı yol bərabər olur 44'ə. Deməli, mən bu ifadələrin fərqini 44'ə bərabər edəcəyim. Vurub açsaq, 120 plus 4x çıxılsın 90 üstə gələk 3x bərabərdir 44. 7x bərabərdir. Bu verir bizə 30. Sağa keçirsək 14. X bərabərdir 2. Biz tapdıq x2 qayığın axma sürətini. Axın ilə sürət, çayın sürətini biz tapdıq. On 9-cu sual. Çayın axını ilə 30 plus x neçə saat yolda olub? 4 saat yolda olub. 4 saat yol gedib. Bax, bu yol ümumilikdə 4 vurulsun 30 plus x. Axın ilə getdiyi yol. Sonra axına qarşı gedib hansı sürətdən? 30 minus x sürətindən. Neçə saat yolda olub? 3 saat yolda olub. Bu da axına qarşı getdiyi yol. 3 vurulsun 30 minus x. Bu gedib və geri qayıdıb. Bura 44 kilometri qalıb çatmaq üçün. Deməli, getdiyi yol, ümumi yoldan geri qayıtdığı yolu çıxsam 44'ə bərabər edəcəyim. Yəni, bu yoldan qayıtdığı yolu çıxsam, bura 44'dür. Bax, buradan bura kimi. Buradan bura kimi. Deməli, bunların fərqi bərabərdir 44'ə. Bura baxsam 120 plus 4x minus
90 plus 3x bərabərdir 44. Verir bizə 7x bərabərdir 14'ə, x bərabərdir 2'yə. Deməli, çayın axma sürəti V çay bərabərdir 2 km/saat. Düzgün cavabımız 2. Yirminci sual. Rombun iti bucağı 60, kiçik diagonalı ise 3'tür. Romb çəkək. Kiçik diagonalı 3'tür. Kiçik diagonal 3, iti bucağı 60 dərəcədir. Rombun xarici oblastında götürülmüş, tərəfləri üzərində qurulmuş kvadratların sahələr cəmini istəyir. Kvadratların sahələr cəmi. Bu tərəfin üzərində qurulmuş kvadrat, bu tərəfin üzərində qurulmuş kvadrat, bir də bunun üzərində qurulmuş kvadrat, bir də bunun üzərində qurulmuş kvadrat. Rombun əgər, bax çəksəm, rombun iti bucağı 60'dırsa, rombun bütün tərəfləri bərabərdir. Demək ki, burada bərabər tərəfli üç bucağı əmələ gətirmişdir. Rombun kiçik diagonalı 3'dürsə, deməli tərəflərinin hər biri 3'ə bərabərdir. 3, 3, 3, 3. İndi bunun üzərində qurulmuş kvadratın sahəsi olacaqdır 3'ün kvadratı. Deməli, bu sahədən də 4 sayda var. Bu da verir bizə 36. Sahələr cəmi, yəni S ümumi cəm bərabərdir 36. Düzgün cavab 36. Əgər rombun yirmi iki düz bucaqlı üç bucaq verib orta nöqtəsidir. Bu düz bucaqdır. MNY 10'dur. Bax, bura 10'dur. Biz bilirik ki, üç bucağın orta xətti onu bərabər 4 üç bucağa ayırır. Bu 10'dursa burada 10'dur, burada 10'dur, burada 10'dur. Onda S figur bərabərdir 10 vurulsun 4, o da verir bizə 40. Bir də düz bucaqlı üç bucağın sahəsi A vurulsun B bölünsün 2'dir. Bizə deyir ki, BS 8'dir. Bax, bura 8'dir. BS. Burada da ABC. ABC. Demək, bir hissə 8'dir. Bir katet 8'dir. Deməli, B'nin yerinə 8 qoysaq, bölsə 2'yə bərabərdir 40 verəcəkdir bizə. A da bərabər olacaqdır 10. AS'nin uzunluğunu soruşur 10. Düzgün cavabımız 10. Yəni 2'ni 40'a vursaq 80, 80 də 8'ə bölsək 10. İxtisar da apara bilərsiniz. 23-cü sual. Perimetrləri cəmi. Bax, bura bir A desəm, burada A'dır. Bura B desəm, burada B'dir. Bura C desəm, burada C'dir. Bura D desəm, burada D'dir. Perimetrləri cəmi. Neçə A? 2A plus 2B üstə gələk 2C üstə gələk 2D bərabərdir 34'ə. AF də hər birində eynidir. AF'in uzunluğu da 13'dür. Məndən bax, bu figurun perimetrini istəyir. Hər tərəfi 2'yə bölsəm, olur A plus B plus C plus D bərabərdir 17'yə. Yəni, burada da A'dır, B'dir, C'dir, D'dir. A plus B plus C plus D plus, bax, bunun hamısı AF verəcəkdir bu üç bucaqların sahəsinin cəmi. Bu 4'ünün yerinə 17 yazsam, AF'in yerinə 13 yazsam, verəcəkdir yekun cavab 30.
24-cü sual. Şəkildə üzərində hərflər yazılmış 16 ədəd kart təsvir edilmişdir. 3 kart torbaya qaytarılmamaq şərti ilə ardıcıl çıxarılır. Torbaya qaytarılmış 16 tane kartımız var. Birincisinin B çıxarması ehtimalı 1, 2, 3, 4, 5, 6, 7, 8. 16'dan 8'dir. Torbadan birini deyək ki, B'nin birini götürmüşəm də. Qalıb burada 15 kart. Seçimi 15 kartın arasından etməliyəm. Birincisinin B, ikincisinin A. A olması 1, 2, 3, 4. 4 sayıda da A'mız var. 15'te 4. Vur olsun. Deməli, A'nı da götürsək, burada 14 kart var. Seçimimi 14 kart arasından seçeceğim. Deməli, üçüncüsünün ise S olması. 1, 2, 3, 4. Beraberdir. Yine 4 getdi. 2, bundan bu getdi. 7 kaldı. 15'i 7'ye vurduk. 7 ve 5'in 35, 105'te 4. Düzgün cevabımız 105'te 4. Beşinci sual. Hovuzu doldurmaq üçün istifadə edilən A kranından boşaltmaq üçün isə B kranından axan suyun miqdarını zamandan asılı qrafikləri verilmiştir. A kranına baxsaq, A kranı 2 saata 18 litr su vurur. Deməli, 1 saata 18'i 2'ye bölsək 9 litr. B kranı ise 3 saat 15 litr. 15'i bölürü 3'e. Beraberdir 5 litr. Her iki kran aynı zamanda açılsa 8 saat açık qalsa 8 saat açıq qalır. Deməli, bu 1 saata vurur 9 litr. Bir saata 9 litr vurursa, o birisi ise 5 litr vurur. Deməli, biri 9 litr doldurur, biri boşaldır. Bunlar işləyirlər 8 saat. 32 litr su olur içəndə. Deyir ki, 8 saat açıq qalarsa, həcmi 50 kubmetr olan boş hovuzun neçə faizi dolu olar? Məxrəcə 50 yazırıq, surətə 32 yazırıq. Faiz nisbətini tapmaq üçün 100'e vururuq. İxtisarımız gedir 64 faiz. Düzgün cevap 64 faiz. Bu kadar.